yatıp görer əcaib yuxi ürəyini deşər məhəbbət oxi adam var ki yatanda bək xoruldar bilməyib o yatsın qiyamət qopar sevgili cananı yuxuda tapar yuxularda keçər ömrünün çoxu yuxularda keçər ömrünün çoxu dostum yatıb görər əcaib yuxu ürəyini deşər məhəbbət oxu çox inanma dostum sən yuxulara yuxularda qara ağdı ağ qara güzgüyə bax sevgi hara sən hara Füzulünün zamini al ofi Füzulünün zamini al ofi Dostum yatıb görər əcaib Əziz babalar, hamınızın çox gözəl tanıdığınız Hörmətli Ərəbbas Gülabbas oğlu Öz vicdanlı əməyi ilə kollektivimizin dərin hörmətini qazanmışdır İnanırıq ki, o bundan sonra da bağçamızı dadlı-dadlı nemətlərlə təmin eləyəcək. Biz də onun xidmətlərini diqqətsiz qoymamışıq. İcazə verin, öz kiçik hədiyəmizi ona təmin eləyək. Buyurun, qayçını ver, görmə, va. Təbrik eləyirik, əlşanın buyurun. Yaraşırlar bir-birlərinə, maşallah. Ələbbas. Ələbbas.
vermərəm. Yox, yox, vermərəm. Yox, vermərəm. Vermərəm. Ay başıma xeyr, bayraq olsun. Bismillah, bismillah. Sənə nə oldu ay bala? Nənə. Can nənə. Burada qan yoxdur ki. Adı nə qan, nə bu nə? Güllə yeri. Adı nə güllə yeri, bu nə danışır? Bismillah, bismillah, bismillah. Allah nəhlət eləsin şeytana. Bismillah, bismillah. Neynirsən ay nənə, başıma avazat gəlməyib ki. Əl atmaz, nənə qurba. Qadaların canıma. De görüm yuxuva nə girmişdi, Yatma mısınız? Xeyr. Sabahınız xeyr. Ağa Betül xeyr. Nənə! Can nənə! Fərəc o köpoy oğlu Xəlil'lə öldürmək istəyirdilər məni. Ah şeynə! Üç dənə güllə vurdular mənə. Adı harda? Onların səninlə nə ədavəti? Necə yəni harda? Dəniz qırağında. Baharla suya girəndə bastılar mənə gülləyə. Çax şey! Uyra! Dayan, o cigəri yanmış bahar orada neynirdi? Qaçırmışdım da onu. Vaxsi, şəxsi! Mənə bax, gün gün artıq, tütün çürüyər. İri git. Yox, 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 lazımdır. Dinəndən qalıb üstüm. Yeri xoş gəldin. Yeri daha, bayır akşam oldu ki! Çəniyə kızını ya! Bahar sənin tayındır be gəl. O kim, sən kim, hə? Sənin harova yaraşar, nəçənliçin qızı? Hələ onu istəyirsən ki, ha? Dərəc o, getirib basın səni qodoğluğa. Adə, öldürsəydi səni, neynərdin, hə? Əşi, ay nənə, yuxudur da. Neynimi? Mən bahardan xahiş eləmişdim ki, gəl yeməyəm yuxuma. Adə, sən yetimin gönlündən keçməsəydi, o da gəlib girməz sənin yuxuma, deymə. Mənim yuxuma nöş girmir, hə? O qədər nəçənlik balası var. Onların yuxusuna girsin də, mənə bax, çıxardı onu başımdan, özünə yazığın gəlmir. Mənə yazığın gəlsin, bu qoca məftim də mənim. Ay nənə, valla zəhrəm gedir onunla. Qurban olaram, soğanı xərəb eləmə. Forsundan yeri göyə sığmır. Ayaqları əyri, gözləri də ki, pişik gözünə oxşayır. O kim daxımı onu alımı? Ölmüş də ləfaz. Ayə, əgər istəmirsənsə, nöş getirib qaçırsan xalqın qızını, hə? Ayə, onun qabağında, o boydana atası, Xurşud xanın kimi anası. Ədaqsızdır ki, o deyə, İraqda incinardır. Səriyar vat deyir ki, Səttar Hüseyin iki kərəm onun əlini sıxır. Sənin kimin var, ay yetin? Əşi yuxudur da, indi doğrudan götürüb qaçırmadım ki onu. Sənin qabağın alınmazsa, bugün yuxuda qaçırdarsan, sabah da doğrudan qaçırdarsan. Hayat ondan işə düşmədik. Qələt eləmədik ki, bir yuxu gördük. Yuxu görürsən, adam kimi yuxu gör. Dahi xalqın qızını nöş getirib qaçırırsan. Vallah Fərəcəm eşitsə, başıma bir oyun açar ki, qabağında birinci vurarsan. Qaçırmışam, əcəb eləmişəm. Fərəc o da qələt eləyir, onun kenguru yoxşayan arvadı da. Onların minnəti olsun, mənim kimi kürəkənləri olsun. O da yavaş danış, yerində qulağı var. Gedib xəbər çatar, günümüzü qara eləyərlər. Onsuz da o sinirsiz telefon, Səriyə yığışdırıb getdi. Ay Əhəng yalan! Bunun boyuna bak, kör oğluyor ki Əhəng satın! Əhəng yalan! Boyumu yere sok! Ay Əhəng yalan! Ölür gəlmez! Əhəng yalan! Ay Əhəng yalan! Ha, Qulam Əli, işin gücün qutarıb sənin. Zaman qaz vurur, qazan doldurur. Sən də başlamışsan Əhəng yalan! Ay Əhəng yalan! Əhəng yalan! Ay Əhəng yalan! Əlini çək, bala, çayını istədi, yanarsın. Sabahın xeyr olsun. Harada qalmışsan, ay Səriyə bacı? Dedim, gəlmədin, uşaqlarım qaldı sütsüz. Kişi də gedəndə, tərs kimi doğa zakaz verib. Az qoyla bəyə. Kim qoymur, ağaz? Bu deyə, sənin qonşun, Məsim Arvad. Yox, sənin ağzın cırıqdır, sən dedin, Vezbaki bildi, deyə bilmərəm. Aa, ay Arvad!
bak, birden ikiden senin sözü başkasına demiş he? Hiç senden gözlemezdim. Yok he. Yok diye bilmem. Ama öyle haberdi. Öyle haberdi ki ağız korkuram da. Bura bak, sen benim canım, sen balağanın canı de. Ağız, bir saattir nasıl Marva'nın eleşim. Eşi ne olmuş? Nereye gitmiş? Ben dedim Marva öldü. Vaaa! Yıkılıp ağacın dibine, nefesi gidip gelmiyor ki gelmiyor. O kadar elleşmişim oyuna, yenilmişim onu. Açanın açanı özüne gelip Yazık arvat, yazık arvat. Ne olmuştu ona, yüreğin üç geçmişti. Ağız yetimçenin eline, ciğeri yanmış cicdiyanı be ya. Yeni neyini be yetimçe? Neyini, daha neyine meneydi ki? O boyda kişinin kızını götürüp kaçıp. Hansı kişinin kızını? Ferac oğlu. Baksa, yavaş da. Baksa, baksa salım. Senin de sözlü benim de öyle. O dayıga karakışını salım sana aleme yay. Hiç haberim yok, açan olup bu. Dünen gece, geceyle Ferac o çağırttırıp zelli. Seherece kendi alt üst eliyle. Ahtarı pardon tapsal olara yakın. Pardon? Denizin kırağında. Kucaklaşıp kibirler özleri için ağız Kim vurur Ferac onun başına? Tutup dedeni gömleğe. Deyip? Yok, hamısı yan keçi. Yere de mindirip kızı matırula. Fırr, yok eliyip. Artık istedim Allah bilir. Deyirler Hurşit Hanım'ın üstüne her bir saatten bir skoru gelir. Yansın. Gelir de. Ağız, Allah bas canı yanmıştı oturup heyette. Hiç de ne korkusu yoktu. Hakimin haberi var. Ağız, hakim nedir? Hı. Buna bak. Nene bak. Umma. Aa, neyime lazım özleri bilerler. Tanrı ne seni. İyi. Sen o ben. Tebriz'i kişmiş, Bağdadi kurma, canaymışları, gel yakşı mala, gel! Bundan yarım kilo şey. Fergi yoktu, ikisinin de kıymeti aynıydı. Bundan içsen yoksa ondan. Eş ondan yok da bundan. Baş üstte kardeş, bundan içsen bundan. Bundan içsen, bundan da çok. Delal müşteri, ondi, yüzdi, mindi, derhum vitamindi. Uzakta durma, bıyıkları vurma, delal müşteri. Baba, ben sana 5 lira 50 dedim, ha? Verdin, ne verdin? Altın oldu rahmetli, 5 lira 50 yenir 300 manat. Öyle değil, ha? Aa, ne 300 manat? Dersin hangi değil? 5 lira 50 yenir 250 manat. Daha 300 manat eləmir, ha? Değil, ha? Öldürsün özün eləsin 260 manat. Ay, sağ ol, neyini? Ay, 260 manat, ay, sağ ol. Bak, bu da 40 manat. Ha. İndi elədi 300 manat. Ha. Vəssalam, xuda hafiz. Sen Allah yer gel. Sağ ol, sağ ol. Daydım Allah'ım ya. Oğlum istiyor şirindi. Bal kimidir, ye bak, bal kimidir. Ben çok alacağım ha, bana şirini lazım. Ay, şöbet ki bacı, inanmırsan birini yiyeyim bak. Bak, al. Çek 5 kilo, ben hele acısı lazım. Atar görün. Keşkün açı keş bir yana. Dur ayağa gör, amırın boyuna bak sen, keş bir yana. Sen de bir ayağa dur, ay sağ ol. Utanmırsın, böyük kişi yanında dava ediyorsun, ay sağ ol. Ama gelmiş sen de başından böyük şikayet edeyim. Ben zaten öyle gassap köpeği oğlu. Ana ise köpeği oğlu. Ana sen de söyleyeceğim. İç yağı yedi, dert dolun buradan, geri kaydı başımıza. Ana sen etmedin, ben değil, ben değil, ha? Gelmişsen ben değil, köpeği oğlu. Ana ben üstümü ver insan burada, sen ne diyorsun? Boş ver uşağı, koy geçsin, ha? Yok. Sen ezim şey olma. Sen, ay, İş böyüdü. Ben düştüğüne köpeği oğlu. İş böyüdü. Atası gelmedi. Düş kama. Ay Kale. Kadın ağzı var. Koz yemişin düşka kimin ne boğulursun? Kimi dirsen ağa? Bunu diyelim de sen edin. Halkın giriyatını çekmişsin. Ne yiyip? Ne yiyip? Ne yiyip? Haberin yok da kız. No. Neden? Buna bak he. Az bütün kent danışır. Senin haberin yoktu. İnandın ha. Dikir oğlum, biz vereyimizi dayı, ne olub ki? Əncil ne şeydi? Məsmənin nəvəsi, Fəracıvın kızını kaçırdı. Yaxsi, bir abir oldu. Naçan günah. Hə, hə, naçan ikiz o. Fəracıvda xəbər tutub, götürüb bu zəlilini, düşüb bunları axtarmağa. Axtara, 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 gedib çıxıblar düz dəniz qırağına. Görüblər ki, qayaların altında. Oğlanla kız, marça murçuna öpüşürler. Ayetin tökülsün. Benim noşun ağa. Seni demirəm, onları deyirəm. Her sözü danışır. Kişi de ürəyi tab getirmir. Əmr eləyib zəlilə. Ədəb vur bunları. Zəlil de tapancanı çıxarıb tutub bunları güllə. Öldürüb ağa. Yok, gədəni ağır yaralayıb. İndi de deyirlər ki, sabuncu da balis gədəni. Ne danışırsan? Deyirəm axı gecə güllə səsi hardan gəlirdi.
Şey deyirəm, amma hərə. Güllə səsi gəlir. Mənə deyim, umla ağaz, sənin qulaqları darı dəlir. Yazıq məsmə, nə inir? Nə inəyəcək? Eşidən kimi ürəyi gedir. Beş saat hussuz qalıb. Həkimlər güclə özünə gətiriblər. İndi deyirlər, bir əlidir, bir başı. Döyüküdür əsər. Deyirlər, ya ölər, ya da... Dəli olar. A, kişi, nə inirsən? Dadına baxıram. Bacı, üzüm neçədir? 500 manat. Vedrəsi? Yox, bir ərəbəsi. Kiloyu 500 manat. Bala, üzüm neçədir? Ay, atınla. Pazar otdur yanırda. Gəl, biraz pomidor da yiyim, ayağın çıxsın. Sən də deyirsən ki, kətdə ev al. Mənzərəsi, dənizi, bu da sənin kəndin. Dünən gecə ilə polis nəşənliknin qızını qaçırdıblar. Oy, qıqın, cirəsinə popolik, görəsən necə qaçırıblar? Efetiyamın yedilit bə, sür, sür gedək. Bu kəndində lab zibili çıxıb. Ədəyə, maaş, neymişsən orada? Uçsun. Bərə kəram. Təbicuma, gəl. Bir qəyət başı var. Bu... Kim ağlı və hazər deyir, özümün gözün yoxdur, kör zatsan! Qumdan da barajı olar! Atın yerə! Az yaxşı deyir, söylə, söz gedib anasına çatır. Çatsın da, cəhənnəmik! Məlimə, Ceyhun atama yemiş baş dedi. Dedi, dedi də, padumuş! Göz atası rahatın bala evdi! Ağlı həz, canı yanmış Ceyhun neyləsin? Doğrudan da xalqın başı yemiş olsun! Ay, Fatirə, bahar bugün yubanır. Gəl onun da qrupasını çıxart, qat öz uşaqlar var. İş qoymaz. Deyilsən, qoşulun xələri yoxdur, eşitsə ürəyi partlayacaq. Bəlkə bilir, ürəyində çəkir. Yox, həz, eşitsəydi bir, yaxasıydı bir dəli. Kəndin altını üstünə çövürmüşdü. Ay, qız Gülgəz, axşama produktumuz çatar. Nə bilim, ay, Xurşud xanım. Əl əhbas gəlib çıxmasa, bugünü geri bir təhər yola verək də. Bu yetim də daha yetim olmadı, başımıza bəla oldu. O de, adını çək ulan. Pazardır polisin həyəti! Görmüşəm bunu, deyirəm, öpüb, deyirəm, öpüb, həmələ qaçırdı! Öpüb, gəl atıb, qəssəm atı onu çanırsın! Mənim polisin həyətində göstərir birbirimizə! Ayın da... Fərəqət! Azad! Ana, Azad! Xəlil, bu nə oyundur? Heç, yoldaş bayar, bu uşaqlar... Bu uşaqlar deyəsən qudurublar. Apar ikisini də bas kepecəyə, ağıllar gəlsin başlarına. Yemləri deyəsən artıq çıb. Sən də birazdan qalq yanıma. Bax işlə, şun qalama görüm ana, qudurmuşsuz, qulluğa göndərində canları çıxır. Aman milisin əyətində davə edirlər, keç görüm. Hidayət əmi! Ay, Hidayət əmi! Məlum, dünə kömək eləyəydin də, nə olar? Eh, dünəndən ombamı çəkə bilmirəm. Bu dəfə Gülgəzi gör. Gülgəz xala! Ay, Gülgəz xala! Bu zəhərman yenə xoda çümrə. Sən o mətkin canı. Bir dənə itəliyədin də. Adəh, sürəlləqi. Adam kimi sürəl. Hayib şeydir ki. Ya Allah! Senin ciğerin yansın! Dinledin de adam kimisi? Bir de sana kömeylesem ha! Hiç atamın kızı durdu!
Olar naçenlik. Gel görüm. Salam Melik'im. Salam. Kimin uşağıydı onlar? Biri Bıh Kerim'in oğludu. O biri de Zelcel Gafar'ın oğludu. Diyesen Zelcel Gafar yaman pilenip. Ver naçenlik, o üç ay ki tamamıyla pilenip. Ona göre de oğlu kudurup. Sence adam pilenende neyin yerler? Başa şişir naçenlik, onun piyinden götürmek lazımdı. Ay sağ ol. Geç işinle meşgul ol. Dayan görün. Beli. Besine üstte dalaşırdılar. Hiç. Bir balaca höcet eriyipler. Höcetleşipler. Ne? Ne höcet? Dillen de. Ha? Sen ne doyur ha? Sana ne oldu? Ben işte dalaşımlar. Danış da. Nalsa. Senden söz soruşuram, bana cevap ver. Danış. Bilirsiniz, ha. Oğlanın biri diyor ki, o onu öpüp. O biri diyor ki, o onu öpmeyip. Aldığım natamam son malumatlara göre öpüşme olmayıp, ancak kaçırdım. Ve salam. Ada sen ne ter adamsan. Ada bir beni emelli başlı başa sal görüm, kim kimi kaçırdım, kim kimi öpüp. Bir beni başa sal görüm. Mesela icazı ver çağırım özleri danışsınlar da. Özleri gelsin bir tanısın danışsın. Ben neyim ben topuyorum. Ada sen... Ay adama neçə dəfə deyərlər ki, o xarabaya su atmazdı. O da gündə 40 dəfə düşür o xarabaya. Bu tırtırın səsindən lap təngə gəlmişəm. Ged axırıncı dəfə kömək elə onu çıxar. Bir də buralara hərlənməsin. Ajdar Ajdarovic, vəzmite trubku, pəşəlista. S Irakım budete gəvərit. Alo! Alo! Jdu, jdu! Şu an başına bir iş gelmesin, yine hayır ola. Sen Allah bağışlı. Halil dayı, sana da eziyet veririm. Kışan bunu. Ha, itele. Ya Allah, gaz veriyorum. Gaz verin. Ha. Sen bir taş sürüşüne. Ha! Bir de sen buralarda görmeyeyim. Haa, benim! Sağ ol, ay Nazim! Sesim hiç de yolum! Ne var, ne yok! Arap kardeşlerimiz necedi? Şükür, yakşı olsunlar! Sağ salamat oğlum, arkayın ol! Hamımız yakşı! He! Hamının salam duası var sana! Ne? Ne işitmiş ha? Necə? Baharı kaçırdılar. Kada senle danışırsan. Vaaah! Eşi belki Arabistan'a kaçırdılar. Cefengi yattı oğlum. Kulak asma öyle sözlere. Benim kızımı kaçırdanın gene yetti başı olsun. Eşi sen başımı sal aşağı nöğütümü çıkar. Kulak asma. Ben öyle bilirdim dedikodu birce buradadı. Azerbaycan'da. Sen deme Arap kardeşlerimizde gıybet Mecnun'dan o değilmiş ki. Fikir verme oğlum, fikir verme. Hamının salam duası var. Sağ ol oğlum, sağ ol, sağ ol. Sağ olasın. Ne dedikodudur. Başçı, Bağdat, ona hara, bura hara, haydi. Söz gidip kişinin kulağına çatmasa yaxşı. Yoldaş Muradov'un? Settam'ın. Muradov. Sen belki mi diyordun kasırdıblar? Ben demirdim ki neçenlik. Uşaklar deyirdiler. Bıh Kerim'in oğluyla Zelcel Gafar'ın oğlu. Ne deyirdiler? Deyirdiler ki... Ha! Deyirdiler ki...
Məsməxalan nəvəsi Əl Abbas sizin qızınızı qaçırdıb. Onları qayalıqda görüblər. İnək balasını yalayan kişi... Saxla! Ağzıma gələni danışma! Sonra qayalıqdan çıx... Çatdan geç! Baş üstə. Bəs Muradov? Alo, alo! Hə? Alo! Muradov... Cavab verir, dayı başım atmışlar! Hə, mənəm! Kızın yanındadır. Necə? Necə yoxdur? Gün gün ortada indi necə işe gelmeyip? Adam gönder görevdedir sonra mənə zəng elə. Əşi sonra başa salaram. Ajdar Ajdarovic. Мне нету. И не будет сегодня. Ne oldu? Necə? Yaxşı yaxşı baxdınız? Nə? Nə iğnə? Kəşələ iğnə doğuydun sən! Allah haqqı üçün yuxuda qaçırdım. Hələ sən onu topancı ilə vurmuşsan, he? Mən onu vurmamışam. Amma deyəsən, vuracaqam. Nöşü, balam nə istəyirsiniz mənim nəvəmdən? Qələt edib bir yuxu görmədi ki. Əşi Əl Abbas ara, sənin qızın ara. Heç xoşu gəlmir ondan, he? Belə zəldiyi zəhləsi gedir sənin şalvar yiyən qızından. Bura bax, ayırmaq, ağla gələn danışma. Vallahi başımıza bir oyun açaram ki, dəymiş üz dura-dura kalbız dökülər. Nə olub mənim qızma? Hə? Sən də soruşuram, nə olub mənim qızma? Ayda məni sudan duru. Piroşunu yox şiirma, Allah Allah. Yaxşı, yaxşı, az təriflə sən də o pişik göz qızını. Yeriyəndə forsu dünyanı dağıdır. Kişlərdəki mınla. Kimi? Baharım kişlər əyridir. Baharım kişlər əyridir. Heyf, heyf, yoxdur da burada da. Yoxsa baharın şimşak kişlərini cüttüyüm soxardım sən gözlərbə. Öz dərdimi çək! Balalı inək geçər kişilərimin ərəsində! Hani ağız, hani! Kurtarın! Sən, görmüşsən bu kaftarı? Resul! Minnətin olsun! Keş görüm! Yetimişəm, bilir ağzında adını, bilir! Ağız gidər, he! Gəlin görüm! Qurban olsun sənə! Açdığın yuxusunda darı görər! Onu elə ilim ilim ütünün ki! Əl Abbas ha! Yerim lan, ha! Qurbanın! Nə olur, çıxın, keçin, keçin, dağılışın, dağılışın. Hələ, sənin evdə oturan vaxtın olacaq, gel, gel. Dərdimdən heç nə gəlmə. İki kişi sən. Adə, qız hanı? Nə qız? Parmaqları elə bir kəlbətindir ya. Araya söz qatma, baharı deyirəm, haradadır? Nə bilim, e? Aa! Bu deyə, cibimdə. Təlxeyli eləmə qırışmam. Cigərvi çıxardı cilləsən, deyən. Dişlərvi ağartmayı. Sən öləsən, Akif bilsə, vay halıva. Büyük tikevi qulağın boyda eləyəcək. Xudafi! Hadi, sen ne?
El Abbas. Vay vay. Fatma'nı göndergine seri yar var gile. Bilirsen ki o simsiz telefondu. Olabilmez ki bir şey bilmesin. Özünde gör Akif kaydımsa ona bir söz deyip eleme. Yoksa kan düşer. Ben de indi gelirim. Yaxşı. Diyersen sen o hasarı uçurmasan el çekmeyeceksin. O boyda kapı var orada. Salam Hidayet abi. Aleykissalam beş dert. Hidayet emi, bu kişi kimdir? Kişi değil, Suvorov'du. Onu Mazdok'a göre verirler bana. Bunu da Berlin'e almağım için. Hidayet emi, sen yani Berlin'e cengeyip çıkmışsın? Bəs Xəlil dayı deyirsən, müharibədə aşbaz olmuşsun. Yalan söz zelilin, dezertir atasına lanet olsun. Leytenant Mansurov! Ben! Kaçtakala, çaykana, ne bileyim kulüp, merkez, meydan, buralarda aktarış yaparırsan. Oldu. Bırakmışsın Carullayev. Ben! Özünle iki nefer polis götürürsen, kendi alay vere yeriyirsen, bildirin. Oldu. Sen de Kaptan Zalilov. Zalilov. Yakşı olsun Halilov. Sen de uşak bahçesini, ambarı, çöse yollarını, bildin? O yetimçenin ölüsünü, dirisini, yok dirisini, dirisini tapıp getirin benim için. Bildiniz? Tez olun, ameliyata başlayın. Çekim göz. Beni, ha. Benim. İç burunu. İç burunu. Danışan fıstıktı. Nerbatan'dan çıkan bütün yolları bağlayın. O yetim çeki var, El Abbas'tı nedir? Eşi o Mesmarovad'ın yetimçesi El Abbas'ı diyorum. Onu tırtırıyla bir yerde, getirin benim kabinetime. Salam Beleciğim. Salam. Nuş. Salam. Nuş olsun, bağışlayın. Toyuğu El Abbas'ı görmemişsiniz. Hem sanımdan kadar buradaydı. Traduktan boşaltı getirdi. Maharet edebilir o. İndici sesi Hidayet kişinin heyetinden gelirdi. Ah, Hidayet kişinin. Yaxşımış olsun, ben gedim. Ben bir çıka çöreği. Yok, gedirəm, ben xərqimə xidmət. Sen Allah, bitti ya. Demeye de utanıram, benimki armuddur. Yazıq El Abbas'ın işi bitti. Bu yazıq filan zatdı. Ne bileyim. Kentdə kaçırmağa kız qəhət edeyim. Gönüb tayını tapaydım. Yanıram, yanıram ayrı. Seryeni görüp ciğeri yansın, ciğeri yansın. Ailemi vurdu birbirine. Onu görmeli, hını görmesin. Heyasızın biri, heyasız. Özü üzme, ay mesme bacı. Allah koysa her şey yaxşı olur. Ağaz, uşaq yuxu görüm da. Gül kimi kızdı, inşallah toyun eliyem. Buyrağ olsun, ay başına dönüm. Yuxu görüm uşaq. Eşi başa düşmüşsen ki, yuxu da kaçırdı bu it kızını. El çekin da, ağaz el çekin da. Ne təfotu var, yuxuda kaçırdı, doğrudan kaçırdı. Onsuz da bir kız bir oğlanındır. Al bu sudan bir gözünü. Benim yangımı yatıracak. Ala bak yala, çık git. El çekin benden. Ben başıma haram taşın salım. Hadi beden, nene kurban buraya gel. Kadaları varlara buraya gel. Kurban olurum sana ay beden. Git hardan olursa olsun. El Abbas'ı taptı yine ne tez eve gel. Yaxşı. Yeri, yeri kadalarım bu canıma. Yeni gözlerimin kadasını al. Perverdigarı bu ne oldu düştüm. Hay Allah. Sakla. Sakla direvana. Sakla. Ay sağ ol. Maşırımda adam var. Haberim yok. Yok değil. Ha, onu da sür git. Tez tez tez. Sakla. Ha sakla. Ay sağ ol. Hayır ola ay Halil. Hayır ola inşallah. Ya Allah. Ha toyuklar firmadan değil. Yok oğurluğudur. Oğurluğun değil. Onu da sür. Tez hele tez tez. Sakla! El Abbas, sakla tırtırlı! Döşün ahi, xeyr ola! Şeyh Kırağı sakla tırtır diyeyim sana! Sakla, sakla diyeyim sana! Ne saklayayım mi? Sen de mesela senin başına bir olasın, sakla diyeyim! Eşi sakla bırak, ben sözü diyeyim!
Saxla deyirəm sənə. Saxlamıram. Saxla deyirəm sənə. Saxlayamıyorum da. Hürcət eləmə adam da ölün sözündən çıxmaz, saxla. Güyə bilmirsən, xoda düşmür sonra. Əmr edirəm, vətəndaş Əl Abbas saxla. Vətəndaş Əl Abbassız itaatsizlik göstərirsiniz. Əşi saxlasam itələyəcəksən. Ama həmişə kimi itəliyim? Xoda düşmür da. Saxlamırsan ki. Yox. Sənə də zəhri deyənlər olsun da sən nədən çəkən dur. Əki. Ay, yıxılarsan, e? Yıxılmaram, sən öz alvayan. Ay, bəl bak. Cinayət işlətmirsən. 117. maddin. Plus itaatsizlik. Bu da 91. maddə. Nesine bilmiştin? İş alıp gelirsen, baharda kalk kalır dur. Tak şu sür idareye, tepoleyi kaynatan gözlüğü sür. Sür diyeyim. Aa, seni başka bir yolda. İstiyorum. Ha, düş dediler de, düş Özüvə gəl, ay xoşsuzdan, özüvə gəl. Allahın köməyi ilə tapılar. Ay xoşsuz məllə, olacaq çarə yoxdur. İndi daha öldürməyəcəksən. Həl, atlas da pis oğlan deyil, maşallah, maşallah. Maturlu ağız elə sürü, elə sürü ki, elə bir zalımın balası qaçman aftı. Yaxşı görmə ağız, abdərflə. Sənin canın çıxı xoşsuz hanım. Kes, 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 bunlar kimdir? Aa, bunlar nedir? Sizi köpək uşaqlar. Hələ yetəmiş oynamağa, hə? Rədd olun buradan. Aydın, nə bu? Ne nədir? Əcəb elədim, kəs mənim gözümlərimdən bax, hə? Bahar xala. Bahar xalanı tapdım, tapdım, tapdım. Bahar xalanı tapdım, tapdım. Mən tapdım, mən tapdım. Bahar xalanı tapdım. Ne? Ha? Haradadır kızım? Ne? Babağın içində. Haradadır? Bir de gözlə mənə gülün. Gözlə aydın, ay Xurşud xanım. Ağaclardan müğayyət olun, qırıb çökərsiniz. Ah, elə heç nübarını eləməmişik. Ay Fəroca, səni görüm, qəbinə çıxın dağız. Ay, İsmə bacı, nə olur? Ağız, nə olacaq? Fəroca, başım şuan dama. Ay, yazın uşaq, ay, yazın. Vay, de görün Bahar hardadır? De görün Bahar hardadır küçük? Onun yerini demesene, ey. Senin meydan çıkacak burada. Bilmirəm. Sürüdeceğim seni burada köpeği alayım. Bilmirəm, bilmirəm. Eşi haberim yoktu da. O da neyi bilmirsin? Neyi bilmirsin sana da? Bəs bu köpek kızı yere battı, göğe çıktı. Sen öyle sen. Kız tapılmasa 15 yıl bastıracağım seni törmeye. Bilmirəm. Ölümün çıkacak oradan küçük. De görüm kızın başını oynatmışsa. Bilmirəm, atam qabri bilmirəm. Eş bırakın. Sen öyle sen, ben sen. Gələt ver ala. Çekil görüm, iti mi kalasın? Aman öldün, ay kala ne görüm. Nenesi ölmüş, ami. Apar basa onu koduklığa, ağlı gelsin başına. Geri, çık avam ala. Ne diyelim Abbas? Tanımadı. Bu kan olmaz, reis cazı vermiş. Mene bak ay çene, uşağı neylemişsin? Hani benim Əl Abbasım? Sakit olun vətəndaş Məsmə xala. Sizin nəvəniz cinayətkardır. Patonla, bura bak, budur sənə deyirəm. Nə qədər ki, mən buraları dağıtmamışam. Od vurub odlamamışam. İnan ki, yandıram maləvi. Qətər mənim uşağımı. Adı bir de görüm ki, hansı qanunda, hansı kitabda yazılıb ki, adamı yuxu üstündə türmüyə bassınlar. O bakır yuxuya. Ay Məsmə xala, niye narahat olursan? Çok ince bir məsələ var. Bu saat əllərisində bırakacaq, çıxıb gedəcək də. Adə, xəlilsən, zəlisən, məlisən, bilmirəm. Mənim balamı sən tutup getirmişsən bu. Budur sənə deyirəm, mənim uşağımın başından bir tane tülk əskik olsa, sənin o tülkü gözlərinin bebeklərini, ikisini bir deşikdən çıxartaram. Vallah bizdi dör, Məsbəxalar. Billah bizdi dör, vallah bizdi dör. Özün keçişənmə, ikişənmədilə, o sağı bırakacaq, qalacaqlar. Doğrudan deyirsən, bana des sənə. Bir tane kişi varsa o da sənsən, bana des. Çənə, mənim xəbərim yoxdur ya. Olmaz ay xala. İtir yana, çəkilli sənə, çəkil deyirəm sənə. Ne istəyirsiniz məndən? Ne vermişsiniz, ala bilmişsiniz bizdən? Qudurmuşsunuz? Yuxu görmək qədəğəndir bəgə. Qaytar mənim balamı. Qaytar mənim tikilimi.
Kudurmuşsunuz siz. Pazardan yığırsınız. Su çekenden pul alırsınız. Ev tikenden pul alırsınız. Ne istiyorsan azlık edeyim size. He? Danışıkla fikir vermez var var. Senin neven cinayet çardır. Cinayet mecellesinin 117. maddesine esasen. Ona iş açılacak. Nöşüm balam, yuhu görmeyin abaktan cinayet olup. Ney, bundan sonra yuhu görende gelip sizden icaz alarız. Budur sana deyirim. Qeytər mənim ələb basımı. Yoxsa bir qab nöyt töküb sənin idarəni yandırıb külə döndərərəm. Yandırarsan sən də gedərsən nəvəyin yanına. Ha? Tapıldı? Bəs sən bayaq... Qızın dələ sənə oxşayıb da. Gözlə biraz. Mansurov. O, Məsmarovadın yetimçəsini bırak geçsin. Nəvəvə deyinən ki, bir də bundan sonra hər ağlına gələn şeyi yuxuda görməsin. Başlı nəçəni, bundan sonra yuxu görmək üçün qəbuluva yazılarıq. Nəvən də elə sənin özü oxşayım. Arvat da ağla baxdı. Hə, nə olub? Necə yadı? Yuxu darmanı? Aa, sənə neçə dəfə sən başı batmışa deyərlər ki, o dərmanı apar gizlətgin ananın sandığında. Yaxşı, sonra. Onda ağaya mən də gəyərəm. Bura bax, Akif gəlməyib elə. Gələndə onu heç nə demə, yoxsa qan düşər. Yaxşı. Bismillah. Kurban olaram sən. Aynen, sen gid eve, ben de birazdan gelirim. Hadi Elapaz, ben de bindim aşırılar. Yok, sen gid. İtalya. Hadi, özünden mi gayet ol? Özünden mi gayet ol? Gitti! Molla Qulu kəndimizdə qazıdır, deyir həyat yazılmamış yazıdır. Sevdiyim qız naçəlnikin qızıdır. Ay canavan qandı bizim Nərbəqan, canlara dərmandı bizim Nərbəqan. Çıxın buradan. Sizdən isə hörmətli tır-tır rekordçusu, xahiş olunur ki, uşaqları başınıza yığmayasız. Sizin bu yüksək folklorunuz onların yaş xüsusiyyətinə uyğun gəlmir. Mənim adımı da meyxanaya salıb dillər əzbəri eləmə. Bəyəm naçarnik qızı bircə sənsən. Stadionun da naçarniki var, bazarında naçarniki var. Klubunda. Mənə elə baxma. Yuxularına da fikir ver. Əsusun, nə orada?
Ay can alan candı bizim nər vatan, canlara dermandı bizim nər vatan. Ay can alan candı bizim nər vatan, canlara dermandı. Öyle, keyfine kalmır ey. Arsızdı da. Yok mu bari? Bari arzudan yürü. Selam aleyküm. Selam aleyküm. Sağ ol, sağ ol. Bana uzun toyun. Haa! Maşallah! Durma oynayayım da ha! Anlatız hele! Açık, arı kalktı öyle! Açarım sen dur, sonra bir kızış! Bana bir tuva kızıştırma orada ha! Beğensin olsun. Aa, efer oyna da, ana toyda oynayana bir şey oturur kızı, caman şans dur, dur, dur! Akif geldi. Kim? Akif. Akif? Hı. Hoş gördün Akif, hala hoş geldin sen! Sağ ol oğlum. Hem sonlarda sensin olsun, çılıcın yakçılığı. Sağ ol. Gel, gel, çok razıyam, güzel geldi. Ha, aç alın göreyim, ha! Kızıştırın göreyim, ha! Ha, maşallah! Sen ne diyorsun? Yo, toyhanı yok. El adeti. Kent cemaati yığılır hansı toyhanı ya. El Abbas canı, entik olur. Ahırda da meyhana. Ay can alan candı bizim nervatan. Canlara dermandı bizim nervatan. Deniz kırağında gördüm terini. Esmal alıp sildim. Sildim onun terini. Ay can alan... Banket yaxşıdır. Ben bezekli fatada. Sen kara kostümde. Geçip otururuk yukarı başta. Ama da bize bakırsın. Sonra da kışkırırlar Gorka. Sen düzelen değilsin. Kömbutsan, kömbut. Bağışta. Zarafat eleyim. El Abbas, kim misin? Dur da. Evet. Yetimçe hani? Yetimçe kimdi? El Abbas'ı değilim. Ardadı. O da Çimir.
Hayrola şapkayı niye belə əzizləmsən, hə? Ələb basındı, deyir ki, kişi qapaqlara gəldi atmaz. Kişiyə bax, hə? Kişi. Ələb bas! Ara, kişi qırığı, çıx qırağa! Sən nəyəm? Çıx da! Ala sen ne dedi? Çık kırağa da! Sağ sen hemen balıklara yemeliyim sen de bak. Başta söhbeti, birden de bir arvada yüreği patlar. Oradan buradan daha şey kesmek yapsın. Tizle git. Tizle git, tizle azgınlarla, tizle, tizle. Avala! Kulu! Kulu ne olur burada? Eh, bas batırım, ne çanıkın oğlu batırma onu elinizde. Özünüzde muğayet olun! Denizler bellidir! Aa, nadir! Nadir! Dira buna bak yine! Eski evlatı dira! He! Uşak nerede? Kurban! Geç gel halini tak getir! Kardeşimse gördüğün insan! Tez ele! Kurşuş kanım! Ay kurşuş kanım! Ne var hemşi? Ne istiyorsunuz bu cemaattan? Aha Allah bu zulmü yerde koymaz! Ne şimdi firavunluk ediyorsun? Ya keçi sen danışa bak fikir ver! Kimdi firavunluk eliyen? Kim? Sen! Neçenlik erin!
O kol zorlu oğlun Akif. Axı ne eləmişdi o yetim sizə, hə? Bu nə danışır, ay başıma dönüm. Nə üçün bilmirsən? Güya xəbərin yoxdur. Güya bilmirsən ki, sən o igid balan yazıq Ələbbası batırıb dənizdə. Heç heybi yoxdur. Allah özü verər bəlozi. Bu nə danışır? Akif? Həmin oldu Ələbbas. Bilmirəm. Alam Asya, niyə dənizdən çıxdın? Aşı yoxdur da. Aşı necəli yoxdur? Vallahi yoxdur. Oğlum, get bir bayıqın ağzına bak yine. Asya, saat onca gel bir dolanma. Mənə inanmırsan sen bu oğlum. Kurban olum, ay Nesmi hala, ağlama. Aldı mı karasılar, bana ağlama, kurban olum, başıma dönüm. Her şey güzel. Allah kerim bir tapula. Ələbbas. Ay bana, ay bana, gel ay bana. Hüseyin, ne oldu sana? Gel görün, ne oldu? Ne çıktı, ne denizden? Yoktu. Anı yaxşı, yaxşı bak, ne cehli yoktu. Yalan demirəm ki. Allah, ya bunu köməyim. Kız durdu, tərəfə baktınız. Gidin, tapın. Görürsən bu ciyəri yanmışları, axır ki yox elədilər uşağı. Hansı uşağı? Ələbbası deyirəm də, Fərəcovun arxası yerə gəlmiş oğlu, batırdı uşağı dənizdə. Bax, can, can, ciyəri yansın Akifin. Ağız, necə olub görəsən? Ələbbas deyir, baş uşaqdı axı, dənizdən belədən belə özərdi, elədən elə. Akifə can verməzdi bu uşaq. Üç nəfər olublar, bütün kənd tökülüb dənizə. Ələk vələk eləyiblər, tapa bilmirlər meydini. Yəqin, daş bağlayıblar ayağına. Yazıq Məsmə, dözməz bu dərdə. Dur, ay Məsmə xala, dur, gedin. Qara barırsınız məni, balamı burada qoyun mən. Az bəlkə işlərinizdə batmıyor, oturub evdə səni gözləyir. Tam axşam işlərim, bəlkə də gedim görəcək ki, evdədir, yatın özü üçün. Allah kərim də, ay Məsmə xala, gəl. Ay Ələbbas. Ay Ələbbas. Allah öldüm, öldüm Allah, ayə laf pazara qoyub getdim məni. Azal cəmatı üz var, qardaş uşağı dənizdə batırın. Gör özü necə qıcaqlayıb arvadı, daha mənim sözüm yoxdur. Cəmatda üz var. Ben Ələbbasın dostuyum. Sen de Ələbbası gözləyirsən. Necə bəyəm? Sen Ələbbası gözləyirsən. Hə. Dünən də gəlmişdim. Ələbbas qaydana kimi hər gün gələcəm, hər gün onu gözləyəcəm. Sen inanırsan ki, o qaydacaq? Qaydacaq, əlbəttə qaydacaq. Sen ne yakşı oğlansan. Sen gözlersin. Ya Allah. Biraz mülayim ol yine. Çok ferdi dur, kovar bizi. Kovmaz, gel. Çıxın, çıxın bayra, çıxın bayra deyirəm sizə. Məsməxan, Məsməxana, icazə ver, işcə kəlmə qoy deyin ki, nə üçün gəlmişik. Əgər günahımız varsa, mən elə bu gün, Akifi tutup basaram dama. Lazım gələrsə, özümü də türməyə, inanın mənə. Axı... Məsmə bacı, ay Məsmə xanım, səhərdən kişi evdə məhkəmə qurub. Az qalmışdı, Akifi öldürsün. Uşaq da andaman eləyir, and içir, deyir ki, vallah, billah xəbərim yoxdur. Nənəmin qəbrinə and olsun, anamı çox istəyir, daxı indi çox istəməsin. Onun qəbrinə and içir, deyir ki, Ələbbası barmağın ucudu dəyməyib. Biz deyir, oyunun zarafət eləyirdik. Baş vurdu suya, yoxa çıxdı. Gözlədik, gözlədik, çıxmadı.
Biz de geldik eve. Şimdi sen Allah'a eylesin babacık. Bizi rüsva eyleme. Bahar yazıqdı, denizden geleni ağlayır. Kardeş için korkur da, cavan kızdı. Xiffet eliyer. Vallahi, Mesma ana, bizim uşağın günahı yoktu. Yaxşı daha, çıxın gidin. Allah eylesin tapılsın. İnşallah sağ salamat gelip çıksın. Ha? Lap bak böyle toyunda oynayak. Yok eğer Allah elemesin, Allah elemesin. Kulaklara kurguşun. Gelip çıkmasa, bak ne kömek lazım olsa, biz hazır. Etinden, yağından, düğüsünden, çayından, düğüsünden, eyvap etinden ne desem. Oldu, oldu, Mesman, oldu. Çok sağ ol, Allah kömeğin olsun. Ajder Ajderovich, da. Возьмите трубку, пожалуйста. Ирак на проводе. Алло. Алло. Жду, жду, доченька, жду. Алло. Мэрам, а? Неже сен назим? Öyle gördüğün gibi, yakşı, arkayın ol. Ne Lappas? Yok. Aşağı Lappas'ı da. Ne bileyim, birbiri yere batıp göğe çıkıp, yağlı ebbey olup yoka çıkıp. Birbiri, Saddam kardeşim de terdi, ona salam dua benden. Eşi, özüme fikir ver. Merhaba, sen nereden işitmişsin bunu? Küvekten? Ne danıştın? Kim haber vereyim? Hamdullah? Ne Hamdullah? Senin yanın başçı oğlu Hamdullah. Eşim fikir verme, işinden meşgul ol. Her şey yakşı olacak, sağ ol. Ajder Ajderovich, это правда, что Акиф его потопил? Кто кого потопил, ağız? Akif ne için değil, что ли? Так говорят, да. Eşim işinden meşgul ol, так говорят. Subhanallah, elhamdülillah, bela. Subhanallah, elhamdülillah, bela. Subhanallah. Lap yaxşı. Kimsen, ay bala. Ay kapını dede. Eşi sındırma kapını geri. Kimsen? Kim istiyorsan ayol. Adam ne şu oğlanı dedi, sen de görüm kim istiyorsan. Buyur ağa olsun, hele bir laldı bu. Senin nenem de görüm kimsen, ne karı sen. Ela Abbas, kadalardan annen, atamdan seni vurman ay bana. Ölenen senden ötürü ay bana. Tanımadın ha annen. Dert nene, çoğu nene, boğma nene, verem nene. Hadi öldürdün beni, öldürmüştün beni. Andaran anasını ha. Ela Abbas, ay Ela Abbas, başıma dönüm ay Ela Abbas. Seni vurma. Nene. Can dedim. Bağışla beni aileme. Seni vurman olarım ay elapmaz. Kadalarımın gele gelsin ay elapmaz. Yaşı ay nene, ağlama da ne olur, bağışla beni. Ana! Ana, hardin? Üstü mü sen ki? Nenem koca arvattı. Bağır çatlar öler. Bağışla ay nene, sen Allah bağışla. Ay senin ciğeri yanmasın. Ay itin karnından çıkan. Bütün kentteki biri bilmem. Ha mı deyir ki naçanlikin o ciğeri yanmış oğlu basıp seni denize boğup öldürüp. Ölmüş değil ha, her yerinden duran gelip hele basıp batıracak. Verdi bir Allah. Hadi vallahi istihare düz geldi. Hadi bu neçe günü hardaydı? Ecipt, mübarekti. Baltar harda sençi. Eş bildim zeylemi tökecekler, başvurdum suya. Üzdüm gittim, ey kayaları dalından çıktım. Ay maşallah. He, gittim bağa, dama dama köyneğimden kara şallarım olmayıydı. Ne yumuşam sençi. Gittim sonra şehre. Orada öğrendim, aktardım, milli ordunun yerini taptım. Ay maşallah. Çoktan karzım idi. Sana da demirdim, bilirdim koymazsam. Bir sözle yazıldım milli orduya. İki gece kazarmada yatmışam ey. Nenen ölsün, nenen ölsün ay bana. Sonra bu formağı verdiler bize. Sabah da yiyerem Uşeyni'ye. Geldim aynana, seninle, dostlarımla vidalaşım.
Anne, sen hiç tapanca atabilmişsen, hara gidersen? Nöşün atan mireme, keçen el yadından çıkıp, Kazım'ın tüfengine bir daha kaşkaldak vurmuştum ha. El yadımdadır. Dünen de yokladılar bizi. Kartondan adam düzeltmişler, 50 mireliği de koydular, dediler taşnağlardı. Güllemin beşini de tepesinden vurdum. Hay maşallah. Başıma dönerim, üç gündür açlı sussam, kurban olarım. Dur gel bir istekten çayım. Nene, istemiyorum, valla istemiyorum. Hadi Necihan istemiyorum. Senin hem de beyem istemiyorsan. Hay nene, valla. Valla tokam, seher seher doyunca kaşı yemişim. Adı, kaşı uşak kule güdü. Kaşıyla karın doyar. Nene. İki tane yumurtanı kaygan edeyim. Yok, sağ ol, istemiyorum. Hadi çıktı bozmaş da vardı. Gelemeye ay nene. Kurban ol herhalde. Akşama göy kitabı düzeltsin, entiki olar ay nene. Benim gözüm işte. İndi bu yüzünden çikil atakma. Yok, istemiyorum, ay nene, istemiyorum. Hadi onu yok. Adı gönderdi, yaşamadı. İstemiyorum, bak bunu. Yan yumurta. Yok, yo, soyma, soyma, istemiyorum. Hadi. Git, telesine ay nene, ben kaçtım. Nene, ben kaçtım. Hadi neyini sana da ailem bakıp diyecek ki, dürmek elinde düşüp küçüğün ortasına. Ay Allah saklasın seni. El Abbas. Hidayet emi. Hardaydın abala. Uzun sohbetti Hidayet emi. Sonra danışarım. Bu ne pal pal tardı? Bu da teze oyundu başımıza getirdi. Yok, oyundan filanla kurtardık. Orduya yazılmışım. Berekallah oğlum. Allah kömeğin olsun. Bahçedekiler necedi? Buradadır. Ona sözüm var. Molla kulu kendimizde gazıdır. Deyir hayat yazılmamış yazıdır. Sevdiğim kız... El Abbas. Arkayındım ki geleceksen. Ölen değilsen. Bu paltarda sana yakın ki balıklar şaha bakışlayıp. Dememişem bana bile bakma. Bedeli görmüşsen. Gör onu. Koş sevinsin. Biz ikimiz de inanırdık ki sen ölmemişsin. Bedel de ben de. Yaman çok istiyor seni. Ve sen? Ne ben? Sen de istiyorsan beni. He? İstiyorsan beni. Benim nişanlım var ah. Sen ki sevmirsen onu. Hiç vakit de sevmemsin. Özünden çıkma. Nereden bilirsen ki sevmirim? Bilirim, 100% bilirim. Düz 15 yaş senden büyüdü. Atan topu bana sen için. Prokuror oğludu. İndi de Irak'ta dolar toplayır. Ona göre giyersen ona. Ne inirem doları? Kalbimi kırma. Hiç vakit kırma. Sabah karabağ giyerim. Yok. Ne dedi? Öldürerler seni. Hem orta ölen oğlanlar benimle nesiydi. Ben de giderdim. Senin gibi deli soğuğu öz başına bırakmak olmaz. Gel bak paracığım seni. Mutlaka geleceğim. Kaçırtacağım seni. Amanın günüdür. Oldu. Dayan. Kızım. Allah bendesin. Şair geri her gün yeni söz diye gelin tutar Bakı'ya teze kafiye. Bakı şahillerin güzel yarıdır.
Her cür nemet desen onun vardı. Hazarın boynunda bir mir vardı. Apşeronum benzer zengin süfreye, Apşeronum benzer zengin süfreye. Şair gereği her gün yeni söz diye, gelin tutar bakiye teze kafiye. Aksakkala esil hürmet de burada, gayret namus temiz ismet de burada. Şuh mezeli duzlu söhbet de burada. Yığılsın elimiz bugün şenliğe, yığılsın elimiz bugün şenliğe. Şair gereği her gün yeni söz diye, gelin tutar bakiye teze kafiye. Başının kendileri Noruz Konçası, enciri üzümü tutun alçası. Kızları baharın gülü gonçası, benziyor yurdumuz terçemelliye. Şair gerek her gün yeni söz diye, gelin tutar başına. Ay çok sağ ol. Allah korusun. Burada kalmadı ki. Yok yok, pul lazım da ölmesme kalan. Yok hayır yok. Valla El Abbas'ı davada değil. Hele şey ola, götür. Hele ki şükür Allah'a pis dolanmıram. Ay Mirsel kulu kardeş, Allah yüreğin cemlersin. Sağ ol. Ay Mesme hala, El Abbas neve dolar dedi. 3 aydır, hiç kağızat da yazmış. O günü yüreğim dağa dönüm. He. El Abbas televizyonu da gösterdi. He, necedi, arıklı değil ki. Avtomat da çiğninde, maşallah yetek şey olur ki. Öyle bir ki rahmetli Gül Abbas işi özüdü durup. Torpağı sana yaşasın. Sen de kızı köçürttün. Allah mübarek etsin. Tamam, oyun olsun, salamat gelsin. Çok sağ ol. Sağ ol, salamat gelsin. Hoş geldin kızım, hoş geldin. Necesin? Ay Ceyran balam. Maşallah. Aton ne terdi? Kuşut Han nece dua? Çoktan da onu görmürem. Nişanın nece diye? Mehtimzen yazın. Ha, yazın. Havak gelir göresen. Diyesen bu pay sen toyunda. Serya Han sen toyunda bir ferhan elesin ki. Ne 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 Salam Melek'im kızı. Gel içeri. Ter içindesin. Hiç şerri terin su olsun. Beni yattan çıkartmışsın. Geç eğilir. Geç kadarsın al. Necesi? Çok sağ olun. Yakşıyam. El Abbas'tan mektup var. Mektup yazıp nicedi? Yazır ki nene yakşıyam. Sana da mektup gönderim. Sakal ağarmış yazır ki nene isteyirem bu saklayayım. Bilmirem. Bahar razı olar ya yok. Saklasın. Saklasın, evi. Saklasın. Ben gidiyorum. Hara gidiyorsun? Birisken çay da çıktın. Bu değil, bak gel. Ne vardı? Getir, ağzımı şirin ele. Çok sağ ol. Bunu da El Abbas'ın yerine. Allah hayır versin.